Naxçıvan Dövlət Universitetinin İncə Sənət Fakültəsində ilk dəfə olaraq keramika nümunələrindən ibarət sərgi nümayiş olunub. Sərgidə təsviri incəsənət müəllimliyi və rəngkarlıq ixtisası üzrə təhsil alan tələbələrin hazırladığı əl işləri nümayiş olunub. Universitetin rektoru İlbros Isaev material və formaların rəngarəngliyi baxımından sərgini yüksək qiymətləndirib, gənc istedadlara bu istiqamətdə uğurlar arzulayıb. İncəsənət fakültəsinin dekanı, əməkdar rəssam Cavid İsmayilov diqqətə çatdırıb ki, təşkil olunan sərgilər gənclərin bacarıqlarının inkişafında əhəmiyyətli rol oynayır. Təsviri incəsənət kafedrasının müəllimi, xalq rəssamı professor Hüseynqulu Əliyev Keramika sənətinin tarixindən söz açaraq bu sənət növünün izlərinin qədim tarixə sökəndiyini vurğulayıb. Layihə rəhbəri, Təsviri İncəsənət Kafedrasının müdiri Siddiqə Haciyeva bildirib ki, tələbələrin cəlb olunduğu yaradıcı fəaliyyətdə hazırlanan əl işləri bu sənətin inkişafına böyük töhfə olmaqla yanaşı, həmçinin çox gözəl hədiyyə nümunələridir. Sonra sərgiyə baxış keçirilib. 40-a yaxın keramika nümunəsinin nümayiş olunduğu sərgidə saxsıdan hazırlanan boşqablar və digər fiqurlar üzərində bədii boyakarlığ nümunələri öz əksini Belə ki, sərgidə qədim boyakarlığ üslubu olan miniatürlər, Naxtəvan ərazisində yerləşən dünya əhəmiyyətli tarixi abidələr, Naxtəvan Dövlət Universitetinin 55 illiyinə həsr olunan qədim adət-ənələrimizin təsvirinin əks olunduğu keramika nümunələri və başqa eksponatlar nümayiş edilib. Sonda el işləri nümayiş edilən tələbələrə diplomlar təqdim olunub. Tərlan İbrahimova,çin Məhərrəmov, xəbərlər.